Namiq Yusufov, Qara Qarayev. Əla şəkildə Qarabağ futbolçuları topu özlərində saxlayırlar. Qara Qarayevdən əla ötürmə sol tərəfə. Nələr edir Reynaldo? Reynaldo! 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 İnanılmaz mövsümün hərəkətini etdi bəlkə də Reynaldo. Topu 4-5 dəfə çiliyə-çiliyə yerə düşməsinə imkan verməyərək irəliyirdi fikirlərin 1-2 3, 4, top düşməyib, 5, 6, inanılmaz Reynaldo, bu cür texnikaya malik, bu cür